Hesab edirəm ki, Hizbullah və onun arxasında dayanan Şər imperiyası İran oğlu oynayır. Regionda, yaxın şərqdə geri sabitliyi yaratmağa çalışırlar. Əgər Hizbullah bizi münaqişəyə sürükləyərsə, bunun əvəzini Livanın ödəyəcəyi bəllidir. Bu sözləri İsrail Prezidenti İsaak Herzog Fransalı həmkarı Emmanuel Macronla birgə mətbuat konferansında deyib. İsrail Prezidenti qeyd edib ki, Livan beynəlxalq ictimaiyyətin suveren üzvü ola bilməz. Çünki Hizbullah üzvləri Livan pasportuna malikdir. Onlar İsrailə hücum edirlər və buna görə məsuliyyət daşımırlar. Bu, belə ola bilməz. Beynəlxalq hüquqa əsasən bizim özünü müdafiə hüququmuz var, deyə Prezident qeyd edib.